Limon, narengi, portakal, kirkan, feyhua, kivi. Cənub zonasında, o cümlədən də Lənkəranda yetişdirilən bu sitrus meyvələrinin sırasına son illərdə biri də əlavə olunub. Xalabong. Ötən il 70 ton meyvə tədarük edən təsərrüfatçıların bu ilki hədəfləri 120-125 tondur. Hazırda isə bağlara qulluq edilir. Xalabong seleksiya yolu ilə alınan portakalla narenginin hibridi olan meyvədir. Azərbaycan dünyada bu meyvənin yetişdirildiyi 5-ci ölkədir. Lənkərana 2015-ci ildə Cənubi Koreyadan gətirilib və ilk dəfə Stemirdov kəndinin 15 hektar ərazisində əkilib. Sonrakı illərdə xalabong bağları genişləndirilərək 80 hektara çatdırılıb. Xalabong dağda görünüşü ilə yanaşı məhsuldarlığı ilə də digər sitrus meyvələrindən fərqlənir. Tindləri torpağa əkiləndən 3-4 il sonra meyvə verməyə başlayır. Meyvənin birinin çəkisi 350 qrama qədər olur. Hər hektardan isə 30-35 ton meyvə götürmək mümkündür. Məhsuldarlığı çox, meyvəsi də ləzzətli olduğundan sitrus meyvəçiliyində təcrübəsi olan fermerlər xalabong bağlarını daha da genişləndirməkdə maraqlıdırlar. Gördüyümüz bu bağda 4000 ağac, ədəd ağaclarımız vardı. Keçən ilki bu bağdan 25 ton məhsul yığılmışdı. Bu iki hədəfimiz 45 ton tutulmadı. İmini bu bağdan söhbət gedir. Ümumi planımız haradasa 120-125 ton nəzərdə tutulub. Hektara indi bu dəqiqə bizdəki məhsul yığımı 3 ton, 4 ton arasında biz məhsul yığırıq. Gələcəkdə bu artım gözlənilir. Yəni, bunlar hardasa hektara 30 tona kimi verilməlidir. Fevralın axırlarında bağda budama aparılıb, martın sonunda polietilin örtüklər açılıb. Hazırda da bağlarda iş davam edir. Xalabong sitrus meyvə bağlarında becərmə işləri dayandırılmır. Nəzərdə tutulan tədbirlər agrotexniki qaydada həyata keçirilməklə bu məhsuldarlığa zəmin yaradılır. Hazırda təsərrüfatda belləmə işləri aparılır. Bitkilər alaq otlarından təmizlənir. Bu pəllanma qutarandan sonra, deməli, müəyyən müddət vaxt keçəndən sonra ikinci dəfə, ikinci becərmə gedəcək burada. Agrotexniki qulluqları tam yerinə yetirəndən sonra biz fasilə veririk. Haradasa bir hafta, çünki bizdə bu suvarma sistemi gedir, sonra yağışlar başlanır. 10-15 gün... Fasilə verəndən sonra yenə paftor ikinci becərmələrə, qulluğa biz başlayırıq. Xalabong sitrus meyvə bitkisi zərərverici və xəstəliklərə qarşı davamlıdır. İndiyə kimi ciddi bir xəstəlik və zərərverici müşahidə etməmişəm bu bitkilərdə. Sitrus ağacları suya tələbkardır, ona mütəmadi su verilməlidir. Bağları suvarmaq üçün arteziyan quyular qazılıb. Təsərrüfatda müasir damla suvarma sistemi tətbiq olunub. Günaşıra aparılan suvarma zamanı 3-4 saat ərzində hər ağacın dibi 5-6 litr su ilə təmin olunur. Xalabong davamlı qulluq tələb etdiyindən bağlarda 300-ə yaxın işçi çalışır. Peynləmişik, yəni köklərin peynləmişik. Bu damışıq fevral ayında, artıq budaqlarını kəsmişik. Ondan sonra, indi bu dəqiqə təmizləmə gedir, yumuşaldırıq, dibləri yumuşaldırıq. Xalabongun digər sitrus meyvələrindən bir üstün cəhət də odur ki, bütün meyvələrdən sonra dekabr, yanvar aylarında dəyərlir. Həmin vaxt bazarda digər sitrus meyvələri az olduğundan xalabong boşluğu doldurur və yaxşı da satılır. Bu meyvədən qənnadı, kosmetika, şirə və şərabçılıq sahələrində də istifadə edilir. Ötən il Lənkərandakı xalabong bağlarından 70 ton meyvə dəyərlib, bu il isə 120-125 ton gözlənilir. Pərvanin Əhməd qızı Rövşən Məmmədov, İlham Zeynallı, Surxay Atakişiyev, Əfsanə Mehdiyeva, Xəbərlər.